Hər vaxtınız xeyir olsun. Xəbərimiz var efirdədir. Studiyada Aydan Şxəliyevadır. Ötən gün axşam saatlarından yağan leysan və dolu Daşkəsən rayonunda bir sıra fəsadlar törədib. Rayonun Dəstəfur və Əhmədli kəndlərinə güclü dolu düşüb. Elektrik və rabitə xətlərinə, eyni zamanda yol infrastrukturuna ziyan dəyib. Quşçu kəndinə isə yağış və doludan sonra sel gəlib. Nəticədə kənddə olan əkinə və meyvə ağaclarına ziyan dəyib. Ona yaxın evə sel suları dolub. Kənd yollarına da ziyan dəyib. Ev quşları və bir ili buynuzlu heyvanı sel aparıb. Rayon Fövqəladə Hallar Komissiyası dəymiş ziyanı hesablayır. Beş-altı arasıydı. Yarım saat davam elədi. Yarım saatte bütün her yeri sel su götürdü. Dolusu nə, yağışı nə, küləyi nə, ağaçları zadı qırmağı nə, her bir şey. Yani cəmaatı elədi ki, gözümüz aça bilmədi. Elə bir ki, bizi boğanağa saldı. İki qonşunu qarşı-qarşıya gətirən səbəb mənzil kommunal istismar sahəsinin rəisi ilə razılığa gələ bilməmələrdir. Bəs anlaşılmazlıq nədən yaranıb? Məsələni əməkdaşımız Hürü Əliyevə araşdırıb. Mənzil kommunal istismar sahəsi ilə qonşular üz-üzə qalıb. Buna səbəb qonşulara Suraxan rayonu 62 saylı mənzil kommunal istismar sahəsinin onların xəbəri olmadan akt tərtib etməsidir. Söhbət Suraxan rayonu Yeni Günəşli V yaşayış sahəsi ev üçün 6-cı və 7-ci mərtəbələrində yaşayan sakinlərindən gedir. Daha dəqiq 5-ci mərtəbədə yaşayan ev sahibi mənzilinə su sızması zamanı dəyən zərəri qarşılamaq üçün sığortaya müraciət edib. Elə hər şey bundan sonra baş verib. Deyirlər ki, təxmin 3 ay əvvəl onlara 5-ci mərtəbədə yaşayan sakinin mənzilinə su sızması nəticəsində şikayətçi olan mənzil sahiblərinə cərimə yazılıb. Özü də evə heç bir baxış keçirilmədən, hətta Fərid Hüseynova 2 dəfə cərimə yazılıb. Birində 110 manat, digərində isə 150 manat. Mən də onlara soruşdum ki, mənim evimə gəlmədən, bunu təyin eləmədən nə tər siz aktı göndərə bilərsiniz, qeyri-qanunsuz. Dedilər, biz sizin evinizdə olmuşuq, amma olmayıblar. Və mən onlardan xahiş elədim ki, mənə tələb edəsiniz ki, evdə olmağım barədə bir məktub arayış verəsiniz. Onlar onu da mənə təqdim eləmədilər. 41-ci mənzilin sahibi Ruslan Abuşova isə mənzilinə baxış keçirilmədən 108 manat cərimə yazılıb. 6-cı mərtəbədə yaşayan qonşu deyir ki, 7-ci mərtəbədə yaşayan Ruslan Abuşovun mənzilindən mənim mənzilimə su tökülməyib. Belə olan halda bizim mənzillərimizdən 5-ci mərtəbəyə necə su tökülə bilər? Biz de bunlara soruşanda ki, bu qeyri-qanuni akt necə peyda olub? Deyir ki, biz sizin evinizə gəlmişik, siftə dedi ki, gəlmişik, biz de danışdıq ki, qardaş gəlməmişsiniz də bizim evinizə. Cavad bəy bizə bildirdi ki, ola bilər, səhifdir, indi nəsə olub, onun mühəndisləri səhif eləyiblər falan. Sonra gah belə deyir, adam gah söhbəti deyir ki, yox belə olmayıb, gəlmişik. Amma fakt ki, bizim evimizə bu barədə heç kim gəlməyib. Bizə heç bir məlumat bildiriş verilməyib ki, sizdən qonşuya su axıb. Qonşuların şikayəti əsasında üz tutduq Suraxanı rayonu 62 saylı mənzil istismar sahəsinə. Sahə rəisi deyilənləri təqzib etdi. Andaman etdi ki, mənzil istismar sahəsinin əməkdaşları söz gedən ünvanda olub və bundan sonra məsələni aktlaşdırıblar. Onu da öyrəndi ki, məlum hadisə əslində 2021-ci ildə olub. Sığorta isə zərərin miqdarını indi hesabladığından cərimələr də indi qonşulara gəlib. Sahə nədələsi bir də mühəndis mütəxəssisimiz olub. Orada baxış keçirdilər. Baxış keçirilməmiş akt verə bilmərik. Bu baxış zamanı aşkar olunub. Və bu aktda, yəni baxış aşkar olduğu zaman, su axıntısı aşkar olduğu zaman, baxış keçirildiyi zaman akt verilir. Yəni aktı öz başına heç nəyə əsasında verilməyib. Və sığortanın birinci növbədə sığortanın göndərdiyi sorğuya əsasən baxış keçir və aqlaşdırılır. İndi kimin haqlı, kimin haqsız olduğunu isə ancaq məhkəmə müəyyən edə bilər. Hürü Əliyeva, Rizvan Əkbərli, Namiq Ağayev, İTV Xəbər. İran vətəndaşı Azərbaycanın Horadiz sərhəd dəstəsinin xidməti ərazisində sərhədi pozmağa cəhd edib. Sərhəd nəriyadı tərəfindən dayan əmrinin verilməsinə və havaya xəbərdarlıq ateşinin açılmasına baxmayaraq, relifin mürəkkəbliyindən istifadə edən sərhəd pozucusu geriyə İran ərazisinə qaçıb. Keçirilən tədbirlər nəticəsində həmin şəxsin ərazidə atıb qaçdığı 8 kilogram narkotik vasitə aşkar olunaraq götürülüb. Qeyd olunan faktlar üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir.
Nərimanov rayonunda sosial şəbəkələrdə müxtəlif şirnikləndirici vədlər müqabilində narkokuryerliyə cəlb olunan 54 nəfər saxlanılıb. Onlar barəsində cinayət işi başlanılıb. Saxlanılan şəxslərdən ümumilikdə 8 kilogram, o cümlədən 3 kilogram heroin, 4 kilograma yaxın marihuana və 1 kilogram metamfetamin aşkar edilib. Onlar ifadələrində sosial şəbəkələr vasitəsilə tanış olduqları xarici ölkələrdə əsasən İranda yaşayan narkotacirlərin təsiri altına düşərək müxtəlif şirnikləndirici vədlər müqabilində Bakı şəhərində narkokuryerliyə kuryerli təklifi ilə razılaşdıqlarını bildiriblər. Aşkar edilən faktlarla əlaqədar cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Xəbərimiz vardan bu saatlıq bu qədər. Birazdansa İTV Xəbər həmkarım Günel Davudun təqdimatında efirdə olacaq. Hər vaxtınız xeyir olsun Günel. Salam Aydan. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.